Balakən rayon polis şöbəsinin əməkdaşları tərəfindən COVID-19 infeksiyasının yayılmasının qarşısının alınması məqsədilə həyata keçirilən nəzarət tədbirləri zamanı aktiv koronavirus xəstəsi ictimai yerdə aşkarlanıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəkir regional qrupundan verilən məlumata görə, rayon sakini Arifə Tahirova-ya ev şəraitində müalicə təyin edilməsinə baxmayaraq, o, sanitar karantin qaydalarını pozaraq yaşadığı ünvanı tərk edib və infeksiyanın yayılmasına şərait yaradıb. Həmin şəxslə izah edici söhbətlər aparılıb, tibbi işçilərinində iştiraki ilə yaşadığı evə geri qaytarılıb. Arifə Tahirova barəsində Balakən rayon polis şöbəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. İstintaq davam etdirilir.